hamımızı narahat edir. Bilirsiniz ki, Dağlıq Qarabağ deyildi, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin bizim nəzarət elə bilmədiyimiz ərazidə bugünlər Rusiya sülh məramlılarının, eyni zamanda Ermənistan silahlı qüvvələrinin bir hissəsinin adını Qarabağın müdafiə ordusu qoyublar. Onların mövcud olması, onların nəzarətində olması təbii ki, bizdə narahatçılıq yaradır. Ölkənin hər bir vətəndaşından narahatçılıq yaradır. Xüsusilə bu köçürülmə məsələsi ilə bağlı olaraq ki, bizim azad edilmiş torpaqlara ki, insanlar köçürüləcək. O xəbərləri eşidəndə təbii ki, Xocalılar da, Kərkicahanlar da, Şuşanın kəndləri də, Ağdərənin kəndlərindən olan Azərbaycanlı qaçqınlar da çox istəyir ki, məhz onlara da belə çox xoş xəbərlər ən azı söz şəklində, rəsmi şəkildə bildirilsin ki, yaxşı olacaqdır. Yəni ki, filan vaxtından biz orada işlər görəcəyik, bərpa işlər aparacaq və sizi də köçürdəcəyik. Yəni ki, Dağlıq Qarabağda problem qalır və o problemi biz az qala hər gün görürük, müxtəlif pozisiyalarda, müxtəlif mövqeylərdən görürük. Düşmən, Afət xanım, düşmən mövqeyində qalıb. Düşmən təslim oldu, amma iddiasında qalır. İddiasında qalır, hədəfində yenə bizik, yenə Türkiyədir, yenə də Qarabağdır. Üstəlik, onların hədəflərindən biri də təbii ki, arxalandıqları güvəndikləridir. Güvəndikləri də həmişə Rusiyalıqdır, indi də Rusiyadır. Biz, bilirsiniz necədir, bilmədiyimiz şeylər çox var, açıq deyim, yəni bilmədiyimiz şeylər nədən ibarətdir? Bax, 10 noyabrda bir bəyanat imzalandı da, 9 bənddən ibarət. Amma hamımız bilirik ki, 9 bəndin arxasında da razılaşdırılmış, amma açıqlanmayan məqamlar var. Niyə bilirik bunu? Çünki 3 aydan biraz çoxdur ki, müharibə bitibdir. Faktiki 100 gündə, 3 gündən sonra 100 günü tamam olur müharibənin bitməyini. Biz fikirləşək ki, bu günlər ərzində məhz o işğal altında qalan ərazilər üçün nələr etmişik, hansı mövqeyləri bildirmişik, nə etmək istəyirik. Yəni, üst-üstə götürəndə, yəni belə deyək ki, konkret bu istiqamətdə bizim elə bir işimiz yoxdur, yəni görsənməyibdir. Mən yalnız bircə dəfə, yəni ki, yəqin siz də şahid oldunuz, dövlət başçısının Moskva səfərinə yanvarın 11-dəki o görüşə getməmişdən əvvəl Ermənistan rəsmilərinin sərhədə keçib məhz Dağlıq Qarabağın o qondarma cinayətkar rejimin nümayəndələrinin görüşünə bir etiraz bildirdi və dedi ki, elə eləməsinlər ki, biz burada sərt hərəkətlər eləyək. Amma proses gedir. Nəticə bir, olmadı, çünki Ermənistanın baş prokuroru da təzən gəldi Xan kəndinə, yəni bu qanunsuz səfərlər davam edir. Davam edir, başqa nazirlər də gəlir. Axırıncı elə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi də gəlmişdi. Nəsə, yəni gəlirlər. Nazirlər burada hansı proseslər gedir sizcə, İlhan əmi? Bir təhlükəsizlik üzrə ekspert olaraq sizin fikirləriniz maraqlıdır. Yəni onların maksimum, ora gəliş-gedişində bu məqsəd nədir? Təbii ki, təkcə qıcıq yaratmaq deyil, təkcə görüntü yaratmaq deyil. Burada başqa gizli məqamlar da var ki, orada hansısa işlər görülür. Çünki Aray Kartunyan orada toplantı keçirdir, onlar gəlirlər onu tanımış kimi, o ərazidə o adamla görüşürlər, bizim ərazimizdə səfərlər olur. Amma bunun ölkə başçısı da təbii ki, bir məna şəkildə Arayı Vaziyanla bağlı, Xarici İşlər Nazirlə bağlı dedi ki, sənin Xan kəndində, Azərbaycan ərazisində ümumiyyətlə fərq yox, nə işin var, amma görünür ki, davam edəcək. Birisi necə, bu məsələ ilə əlaqədar özünüz görür ki, yəni ki, düşmən öz xəttini aparır. Ən birincisi orada nə edirlər? Birinci işlər oldu ki, qaçan erməniləri, yəni Ermənistana qaçan erməniləri geri qaytarmaq məsələsi. Birinci vəzifələr ondan ibarət ki, yəni o subyekt kimi, subyekt, bütün ilk sözləri də budur, hamısı erməni siyasəçi. Subyekt kimi artsaq, yəni ki, Dağlıq Qarabağ qalmalıdır. Ondan sonraki etap gəlir, bunun beynəlxalq tanınması və status məsələsi. Siz özünüz bilirsiniz ki, bu məsələlərdən düşmən bu istiqamətdə işlərini görür. Bu istiqamət işlərini görür. Bizim bu istiqamətlərə qarşı əks mövqeyimiz yoxdur. Yəni ki, mövqeyimiz var, bilirsiniz necədir, bax, Laf TV-nin səhnəsindən deyirik, buradan danışırıq, başqa yerlərdən danışırıq, amma rəsmi mövqeyi hələ ki yoxdur. Ona görə fikirləşirik ki, bəlkə bu 9 bəndin arxasında bir razılaşma var ki, biz hələ bir il gözləyə, yəni biz heç danışmayaq ki, Xocalılar qayıtsın geriyə, biz danışmayaq ki, Şuşanın kəndləri nə az nə çox, 33 kəndi var ora qayıtmaq məsələsi. Yəni, bunu demirik ki, bax, bu saat qarşıdan fevralın 26-sı gəlir. Xocalılar bir ümid gözləyir, söz gözləyir. O bilir ki, bu saatları Xocalıya, yaxud da Cəbrailin özünə quru yerə kimdir gedib köçəndə, yəni şərait yox. Amma söz gözləyirlər, rəsmi mövqə gözləyirlər ki,
Biz tikintiye başlayacağız. Bir il, iki il tikinti aparacağız. Sonra əhalini iki ildən sonra köçürdəcəyik. Bu sözün özünün bizə müsbət təsiri ilə bərabər qarşı tərəfə, yəni düşmən tərəfə, bilirsiniz necə belə də reaksiyası var. Siz fikir vermişsiniz onların mətbuatında da özlərində belə deyək də qondarma rejimin rəsmilərinin çıxışlarındakı bura birinci reaksiyaları oldu. Bura azərbaycanlılar gəlməyəcək. Bilirsiniz ki, gəlmir. Bu ifadəni açıq şəkildə indi o xarici işlər naziri olub. Güya ki, David Babayan. Hərbi təhlükəsizlik qüvvələrin rəhbərliyi edən Balsanyan bu fikirləri səsləndirdi ki, Azərbaycanların Qarabağa qayıtması mümkünsüzdür. Əgər bunu Balsanyan olsun, ya fərqi yoxdur, Arutunyan olsun, bunu onlar deyirlərsə orada, buna əks cavab olmalıdır və Azərbaycan rəsmiləri çıxıb cavab vermədilər ki, Xankəndinə dönüş nə vaxt olacaq, Xocalıya dönüş nə vaxt olacaq və insanlar artıq bunu bilməlidir, bunun anonsu verilməlidir və qarşı tərəfə həm də bir cavab verilmədi bununla. Amma hələ ki nəticə yoxdur. Konkret olaraq Balasanyana cavab vermək lazım deyil. Biz bilirik ki, o bir qatildir, cinayətkardır və qondarma rejimi. Amma bunu Ermənistan rəsmiləri də deyir axı. Yəni ki, mümkün deyil. Ermənistan mətbuatı da yazır. Bu yalnız deyək ki, Arayik Harutyunyan və onun kabinetinin nümayəndələri tərəfindən səslənmir. Bu Ermənistan rəsmiləri tərəfindən də səslənir. Ona görə də bizim də rəsmi mövqeyimiz olmalıdır. Yalnız bir dəfə Xarici İşlər Nazirliyinin bir belə deyək ki, bir etirazı oldu ki, biz demişik ki, status məsələsi müzakirə olunmayacaqdır. Bundan iş bitmir. Bizim orada çox işlər görülmək. Ən azı birinci Afət xanım, biz siz nədən başlamaq lazımdır? Elə həmin o razılaşdırılmış ki, bəyanat var. Onun iki bəndi həyata keçirilmir hələ ki. İki bəndinin birincisi Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisindən, Dağlıq Qarabağda Azərbaycan ərazisindən tamamilə çıxarılması. Yalnız Kəlbəcərlə, Ağdamla, Laçınla belə də ki, kifayətlənmirdi ki, yəni bununla bitmirdi ki iş. Bu bənd bitməyib hələ. Bu bənd qalır yerində. Yəni Ermənistan silahlı qüvvələrinin orada belə də ki, əskərləri, silahlı qüvvələri dayanıbdır. Düzdür, indi onları əvəz etmək, Ermənistandan ora əskər göndərmək məsələsi onların daxili problemlərdə bir problem yaşayırlar orada. Bir qış çağırışı elan eləyiblər, o qış çağırışına tutaq ki, heç əskər tapırlar göndərmək. Yəni ki, o sayda Dağlıq Qarabağın özündə o qədər cavan, 18 yaşına çatmış, belə də ki, insanlar yoxdur, çox azdır. Özləri də etiraf eləyirlər ki, çox çətinliklə qaldılar. Bu, onların problemidir, bu öz yerində. Amma biz müəyyən addımlar atmalıyıq, axı, məsələlərinə əlaqədar olaraq. Yəni, Ermənistan silahlı qüvvələri çıxarılmayıb. Bu, bir bəndin bir yeridir. Bir də ki, 7-ci bənd ki, qaçqınlar geri qayıtmalıdır. Yəni, erməni qaçqına olar, hər gün özünüz görürsünüz də ki, informasiya verilir. Bəli, Rusiya Müdafiə Nazirliyi özü də açıqlama yayır ki, bəli, bu qədər sayda biz erməniləri geri qaytarmışıq. Bunu edən Rusiya sülməramları belə sual doğurur ki, məsələn, Azərbaycanla bağlı niyə bu adımlar atmırlar? Niyə bu canfəşanlığı göstərmirlər? Erməniləri geri qaytarırlar, amma Azərbaycanlarla bağlı onların hər hansı bir təşəbbüsümüz ortada görmürüz. Rusiya sülməramları təşəbbüs göstərməyəcək Azərbaycan gəlin. Təşəbbüs bizdən gəlməlidir. Təşəbbüsü biz irəli sürməliyik ki, biz gəlirik. Təbii ki, qaçqın deyəndə, yenə deyirəm, birinci növbədə orada tikinti işləri aparılmalıdır. Yəni, bizim sabahları orada tikinti fəhləmiz gələcək, mühəndisimiz gələcək, texnikamız gələcək. Siz bunların təhlükəsizliyini təmin etmək üçün öhdəlik götürmüsünüz. Bunu təhlükəsizliyini təmin, yalnız erməninin təhlükəsizliyini götürməyiblər ki, onlar. Yəni, Rusiya sülməramları deyəsi də ölkümüzdə ki, niyə gəlmirsiniz? Bu sözü deməyəcək, heç vaxt deməyəcək. Həm də Rusiya sülməramlarının məqsədi odur ki, erməniləri oraya geri qaytarmaqla onların Dağlıq Qarabağda özlərinin mövcudluğunu qoruyurlar. Ermənisiz aydın məsələdir ki, Dağlıq Qarabağda Rusiya nəyə görə oturacaqdır? Onlara erməni lazımdır, Azərbaycanlı lazımdır deyil. Amma hər halda biz bu addım atmalıyıq və bu addım atmaq üçün də yenə deyirəm, yalnız internet kanallarından, yaxud da mətbuatdan yox, bu rəsmi nümayəndələr bildirməlidir. Bu, ondan sonra, biləsiniz ki, bunun hər iki tərəfə təsiri var. Həm bizə, həm ora. Bizə müsbət təsir var, ora mənfi təsir olacaqdır. Amma rəsmi mövqe bildiriləcək ki, biz qayıdırıq. Biz bu işləri görəcəyik və 2023-cü il köçürülmə ilidir. Gəlin adını belə qoyaq da, 2022-2 il tikinti işlər aparacaq. Təbii ki, hamısında birdən-birə yox, amma ən azı Xankəndinin ətrafında olan, birinci növbədə belə deyək ki, bütün bu işlərin başında, o köçəcək yerlərin başında Xocalı gəlir. Xocalıya köçmək var. Şuşanın kəndləri, Malbəyliyə tutaq ki, yeni Xankəndi ətrafıdır və siz bilirsiniz də Xankəndi ilə Kərkicanın yaxınıdır. İndi bu son, bu 30 ildə Xankəndini böyüdüblər, tikinti işlər aparıblar, Kərkicanı faktiki qatıblar ora. Yəni Şuşadan baxanda artıq görürsən ki, birləşibdir ora. Yəni, belə bir vəziyyət yaradır. Niyə biz Kərkicahana qayıtmaq? Hələ Xankəndi qalsın bir tərəfədə, tutaq ki, Xankəndidə
fərdi evlər yox, belə deyək ki, ümumi ictimai binalarda ora köçürmə qalsın hələ bir tərəfə. Bunun ətrafında olan rücanların köçürülməsi məsələsi bizim üçün çox strateji açar məsələlərdən biridir. Bunu elan eləmək lazımdır. Düşmən də bilməlidir. Düşmən təbii ki, əks mövqe göstərəcək, biz daha sərt mövqeyimizi bildirəcəyik və 4 il 9 ay qalıbdır Afət xanım birinci müddətinin getməyinə. Əgər belə də biz etiraz eləsək,